əməkdar artist Kübra Əliyeva həmkarı Coşğun Rəhimovun mülklərini açıqlayıb. Əvvəla kanala abunə olmağı unutmayın. Milli Az axşam aza istinadən bildirir ki, Elgizlə izlə verilishində qonaq olan aktrisa bu şəhərdənin aktyorunun həyatından danışıb. Kübra Əliyevanın dedi ki, Sumqayıtda evdardır. Gəldik. Cavab verdim ki, bir gün sənə Get ev dardır dediği üçün ananın əlindən öpəcəksən. İlk evini bir otaqlı aldı. Ona dedim ki, hər şeyin villanda olacaq. Villan var sualına coşğun va cavabını verib. İlk evini, sonra isə ikinci evini aldıq deyən aktrisəyə Apaçı Elki Zəkkəbər, "Cəmaatın evini niyə sayırsan?" deyərək irad tutub